Bir ata üçün çiyinində övladının tabutunu daşımaqdan ağır bir şey yoxdur. Qax rayonunun Ləkin kənd sakini Vidadə Haciyevin alın yazısında belə bir ağır yükün altına girmək də var imiş. Onun yeganə övladı 13 yaşlı Əhməd Haciyev 2013-cü il dekabrın 1-də Şəki-Qax magistral yolunun Qax rayonunun Qaşqaçay və Şəkinin biləcək kəndlərə rəsisindən keçən hissəsində baş vermiş qəza nəticəsində dünyasını dəyişib. Qəza zamanı Qax rayonunun Qumkənd sakini 55 yaşlı Cümşid Baliyevin idarə etdiyi VAZ 2106 markalı avtomobillə Fərid İbrahimovun idarə etdiyi Ford markalı xırdat tullu yük maşını toqquşub. Hədsə zamanı Əhmədin anası Səvinç Qəhrəmanovadan maşında olub. Axşam ardınca saat 8:09-radələri telefonla landırıldı. Bir də çox pis həyat qabsü deyildi. Könüm qohumlarımdı. Kafeteryada olar <coughs> dedilər ki, Əhməd аваriyə düşüb anası ilə. Yedən dedilər ki, bəs anası vəziyyətin dəyişib, Əhməd ağır vəziyyətdə şəkər xəstəxanasına aparıblar. İçselədim ki, bütün insanlara baxışları mərhəmətə yoxdur. Bu gün Ata vidadı Hacıevin yeganə təsəllisi oğlundan qalan papaqdır. Qəza günü bu papaq Əhmədin başında olub. Hər dəfə mə oğlum eyni papaqdan alır. Vaisə baş verəndə maşında 20 gün sonra maşından tapmışam. O günləri xatırlayış edirəm. Deyirəm mən nə qədər xoşbəxt olmuşam, hiss edəməmişəm bu xoşbəxtliyin nə qədər balam yanan bu anda. Əhməd Haciyevin gənc yaşda dünyasını dəyişməsi yalnız yaxınlarını yox, müəllimlərini də yandırıb yaxır. Yaxşı qiymətlərlə oxuyan Əhməd oxuduğu məktəbdə hər kəsin sevilməsi idi. Onun itkisindən 2 illən artıq vaxt keçməsinə baxmayaraq müəlliməsi hələ də Əhmədən danışanda qəhərdən boğulur. Qeyd edək ki, İlahə müəllimə özü də 20 il əvvəl oxuşar qəzada həyat yoldaşı Rəyinətmə oğlu nətirib. Çörpəy də el arzuları ünsə açmamışdı. Çox idi arzuları. Arzularını həyata keçirə bilmədi. Yəni onun ölümü bizim üçün indi də cədadır. Oğlunun və həyat yoldaşının ölümündən sonra sanki tənhalığa məhkum olan atanın yeganə dayağı dostlarıdır. Nə qədər dəstəkdə oza, nə də eləsək sadəcə belə bir fəciətin onun qəlbində buraxdığı izi heç kim düzəldə bilməz. O mümkün ola bilər. O ancaq Allahlıqdır o şeylər görürsən vətən yolunda gedib həlak olanda insan qürurü çəkirsən deyəsən ki, vətənim üçün gedib. Ancaq baxın, bir məsuliyyətin, məsuliyyətin üzbatından görün bu ailə nə kökə düşübdü. Qeyd edək ki, ümumilikdə 4 nəfərin həyatına son qoyan məlum qəza yük maşının sürücüsünün günah keçbatanından baş verib. Ata söyləyir ki, oğlunun və ananın ölümünə səbəb olan Fordun sürücüsü bu hadisədən əvvəl də Zaqatala rayonunda ölümə nəticələnən qəza törədib. Onun ikinci dəfə belə bir hadisəni törətməsi isə yalnız məsuliyyətsizlik və insan həyatına olan biqanəliyinin nəticəsidir. Qedədəkdəki hadisənin törədən fərd İbrahimov məhkəmənin qərarı ilə 9 il müddətinə azadlıqdan məhrum edilib.